Hazırda dünya mədəniyyətini çox müxtəlif amillər təhdid edir. Bir halda milli özünəməxsusluğun həddən artıq qorunması müxtəlif azlıqların mədəniyyətləri üçün təhlükə yaradır. Digər halda din mədəniyyətə təzyiq göstərir. Üçüncü halda praktik olaraq dünyanın bütün ölkələrində qloballaşmanın təsiri altında dillər yox olur. Gələnəklər itirilir. Zəif mədəniyyətlər kənarda qalır, bəlkə də tamamilə yox olur. Bütün bu faktların nəzərə alınması və onların əhəmiyyətinin dərk edilməsi 2001-ci ildə UNESCO-nun mədəniyyətlərin müxtəlifliyinə dair bəyannaməsinin qəbul olunmasını zəruri edir. Bu bəyannamənin həyata keçirilməsi üçün 20 əsas istiqamətdən ibarət fəaliyyət planı qəbul olunub. Bəyannamədə müxtəlif dialoq və inkişaf arasında əlaqənin yeni anlayışı irəli sürülür. 2002-ci ildə Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi tərəfindən dünya mədəniyyətinin inkişafı gününü əvəzləyən dialoq və inkişaf uğrunda dünya mədəni müxtəliflik günü elan edilib. 2003-cü ildə isə BMT Baş Məclisi qeyri-maddi mədəni irsin, bayramların, ənənələrin, adətlərin və dillərin qorunması haqqında konvensiya qəbul edib. UNESCO-ya üzv olan dövlətlər bu qurumun bəyannaməsini təsdiqləməklə mədəni müxtəlifliyə əlaqədar dəyərlərin tanınmasını, qorunmasını və yerli, milli və beynəlxalq səviyyədə fəal təbliğ olunmasını öhdələrinə götürmüşlər. Dialoq və inkişaf uğrunda Dünya Mədəni Müxtəliflik Gününün əsas məqsədi insanlara mədəni müxtəlifliyin əhəmiyyətini və dəyərini dərindən dərk etməyə imkan vermək və dünya xalqları arasında əməkdaşlığı inkişaf etdirməyi öyrənməkdir. Bu günə həsr olunmuş tədbirlər mədəniyyətlər arası dialoqun vacibliyi haqqında məlumatlılığın qlobal səviyyəsini yüksəltməyə yönəlmişdi. Keçirilən tədbirlərin məqsədi gündəlik həyatda müxtəlifliyi dəstəkləməyə, müxtəlif xalqların və mədəniyyətlərin nümayəndələri arasında qarşılıqlı anlaşma və əməkdaşlığın yaxşılaşdırılması üçün stereotiplərlə mübarizə aparmağa cəhd göstərən insanların dünya cəmiyyətini formalaşdırmaqdır.